Figürlerin sahası bölmesi. Üçüncü çalışma. Kvadratın perimetrini 20 cm olarak veriblər bizə. Biz bildik ki, kvadrat bütün tərəfləri və bütün bucaqları bərabər olan paralelogramdır. Və bütün tərəfləri bərabər isə birini A olaraq qiymətləndirsəm, digərinə də A deməliyəm. Yəni, 4 tərəfin 4-ü də A-ya bərabərdir. Perimetr isə bildik, bütün tərəflərin cəmidir. Mənim də 4 tərəfin cəmidir. 4A, əgər 20-yə bərabərdirsə, 20 bölək 4, 5-dir. Kvadratın sahə düsturundan biri bilirsiniz ki, A kvadratına bərabərdir. Onda 5-in kvadratı 25. Cavabımız 25. Düzbucaqlı üçbucağın katetlərinin uzunluqları 6 cm və 10 cm-dir. Sahəsi tələb olunur. Düzbucaqlı üçbucağın sahə düsturlarından biri 2-də 1 A, B şəklindədir. Yəni katetlər hasilinin yarısına bərabərdir. Onda 2-də 1 vurax, 6 vurax, 10 bərabərdir 30. Kiçik katedi 5-dir, hipotenuzun 3-dür, sahə tələb olunur. Biz bayaqları qeyd elədik ki, 2-də 1 AB düsturu ilə hesablaya bilərik. Ancaq bizə lazımdır katedlər. Katedlərdən biri var, digəri yoxdur. Onda bizim köməyimizə çatar Pifaqor teoremi. Pifaqor teoreminə görə katedlərin kvadratlarının cəmi hipotenuzun kvadratına bərabərdir. Onda belə çıxır ki, mən katedin kvadratını tapmaq üçün cəmdən məlum toplananı çıxaram. Yəni, hipotenuzun kvadratından katedin. Bu da eləyər 144. Deməli, onu belə çıxır ki, kubisi katetimiz 12-ymiş. Qiymətləri yerinə qoyaq. 2-də 1, 5, 12, 30. Rombun diagonalları 8-dir və 6-dır. Rombun sahəsi tələb olunur. Rombun diagonallarının sahə düsturu, bilirsiniz, rombun da bir neçə düsturu var. Danışmış artıq bu barədə. Diagonalların olan düsturu 2-də 1, D1, D2-dir. O da bərabərdir 2-də 1 vurulsun, bir qiyməti 8-dir. Digərinin qiyməti isə 6-dir. Kvadratın diagonalı 8 kökdə 2-dir. Bizdən tələb olunan sahəsi tapılmalıdır. İki cür gedə bilərsiniz. Bir, bilir ki, diagonal tərəflərindən kökdəki dəfə çoxdur kvadrat üçün. Onda bu kökdəkini silib bura yazarıq. 8-nin kvadratı 64-dür. Və yaxud da ki, özünün diagonalından düsturu var 2-də 1 dəqiqə. Onunla gedə bilərsiniz. 2-də 1 vuraq. 8 kökdə 2-nin kvadratı. Kökdə 2-nin kvadratı 2, 2-lər ixtisar 7, 8-in kvadratı 64. Eyni verilib, uzunluğu verilib, düzbucağın sahəsləri bulunur. Sahə düsturlarından biri A, B-dir. Hal-hazırda bundan istifadə edəcək. 4 vuraq 9, 36. Trapetsiyanın oturacaqları verilib, hündürlüyü verilib, sahəsləri bulunur. Hal-hazırda bizim üçün daha əlverişli olan düstur budur. Oturacaqlar cəminin yarısıyla hündürlük hasili. 6 plus 8 bölək 2, vuraq 5. 14, 7, 35. Orta xəttin qiyməti verilib, hündürlüyün qiyməti verilib. Bunların müqabilində sahə tələb olunur. Orta xətt bilirsiniz ki, oturacaqlar cəminin yarısıdır. Onu da biz bayaq yazdığımız düstur ki, var idi. A plus B bölək yazın. 2 vurax H düsturun əvəzinə. Bu, onsu da orta xətt verir bizə. Onu da M H yaza bilərik bir dəfə. M orta xəttdir, H hündürlükdür. Onda biz 10-u vuraraq 5-ə cavab verir. Sahəsi 160-dır. Hündürlüyü 10-dur. Verilənlərin müqabilində bizdən tələb olunan orta xəttin tapılmasıdır, yoxsa oturacaqlar cəminin tapılmasıdır. A plus B-mizdən soruşulur. Deməli, biz bilirik ki, bayaqki düsturumuzu yenə tədqiq eləsək, A plus B bilək ki, bura H bərabərdir. 160 yaza bilərik, çünki S-in qiymətidir. H-in yerinə 10 yaza bilərik. Onda A plus B bərabərdir. 10-a bölsəm hər tərəfi 16, 2-ni 16-ya vursam 32. A, O, D, üç bucağının sahəsini bizə veriblər 12-dir. Müqabilində A, B, C, D, bütöv düzbucağının sahəsini tələb edirlər. Düzbucaqlı paralelogramdır bilirsiniz. Və bütün paralelogramların bir xüsusiyyəti var. İki diagonal kəsişdikdə 4 müadil üç bucaq ayrılır. Müadillik isə demişdik ki, sahələrin bərabərliyidir. 12, 12, hər biri 12. Onda S, A, B, C, D bərabərdir. 4 vuraq 12, ümumi sahə 48-dir.
Ümumi sahəmiz 40-dır. Bizdən tələb olunan ABM-in sahəsini tapmaqdır. Medianlı bəyim, biz sizdən üçbucaq dərsində öyrənmişdik ki, medianın xassələrindən biri budur ki, verilmiş mövcud sahəni iki bərabər sahəyə ayırır. Yəni, verilmiş üçbucağı iki müadil üçbucağa ayırır. Onda ümumi sahəmiz 40-dırsa əgər, onun hər biri 20-dir. Bizdən də tələb olunan SABM, yəni bax bu yaralardan biridir. Hansı otağın sahəsi böyükdür? Düzbucaqlı şəklindədir, eni var, uzunu var. Enin uzununa vurarıq, görək hansı daha böyükdür. Məsəl üçün 25, 18. Gördüyüm qədərincə dəyəsən Y variantıdır. Çünki daha böyük bu eləyir 30. Eni verilib, uzunu verilib. Bizdən sahə tələb olunur, ancaq arla tələb olunur. Gəlin görə ilk növbədə bu ölçü vahidlərini bir də tanış olaq, yenə yadımıza salaq daha doğrusu. Bir arımız 100 kvadrat metrdir. Sot deyərək bilirsiniz daha çox. Bir hektarınız 100 ardır. Onda bu ikisindən belə bir nəticə gəlmək olar ki, bir hektarımız 10.000 kvadrat metrdir. İndi bizdən arla soruşublar, biz cavabımızı ara gətirməliyik. Düzbucağın sahəsini biz bilirik ki, S bərabərdir, A vurulsun B şəklindədir. 200 vurulsun 300. 6 arxasında 4 sıfır kvadrat metrdir. Bizdən arla soruşublar, arla soruşublar, sonra da kvadrat metrdən ara gəlmək üçün 100-ə bölmək lazımdır. Bu ikisini siləcəyik biz. Olacaq 600 ar. Amma hektarla soruşsaydı, 4-ünü də silərdik, deyərdik 6 hektardır. Üçbucağın oturacağı verilib, oturacağı çəkmiş hündürlük verilib, sahə tələb olunur. Biz bildik ki, üçbucağın sahəsi, əgər bu verilənlərə əsaslanıb danışsaq, tərəf və həmin tərəfə çəkilmiş hündürlük hasilinin yarısıdır. Onda belə çıxır, 2-də 1, A, H, A-dır. Yəni, hazırdır, 2-də 1, vuraq, tərəf. Vuraq həmin tərəfə çəkilmiş hündürlük. Yan tərəf verilib, oturacağı çəkmiş hündürlük verilib, sahə tələb olunur. Bayaq qeyd elədiyimiz formula görə, düstura görə, 2-də 1 AHA, tərəf və həmin tərəfə çəkilmiş hündürlük. Hündürlük var, ancaq həmin tərəfə çəkilmiş hündürlüyümüz, üzr istəyirəm, tərəfimiz yoxdur. Bugün biz bu tərəfi tapmaq qarşımıza məqsəd var. ABH üçbucağına baxıram. Deməli, hətta belə yazıq, düz bucaqlı üç bucaq ABH-da Pifagor teoreminə müraciət eləsək, onda biz AH-ın kvadratını tapmaq üçün 13-ün kvadratından 12-nin kvadratını çıxmalıyıq. Onda belə çıxır ki, AH bizdə 5-dir, əgər kvadratı 25-dirsə. Bu 5-dirsə, aydın məsələ bu 5-dir, onda AC tərəfi bütövlükdə 10-dur. Gətirib burada düsturda yerinə qoysaq, 2-də 1 vuraq, tərəfimiz 10, vuraq hündürlüyümüz 12. Yəni, yəmçin, 2-də 1-i yazmayıb, 5 kimi də yaza bilərdiniz. 2-də 1, 10-da yarısı deməkdir. Bu belədir bizdə cavab 60. Yan tərəfimiz 17-dir, oturacağımız 16-dır. Verilənlər müqabiləyində yenə sahə tələb olunur. Bizə yenə də hündürlük gərəkdir. Əslində, hündürlük çəkmədən də çalışmanı həlləmək olar, hər onun üstündə də gitmək olar. İstəsəz, o üsulundan da baxar öndü. Bu bütöv 16 idisə, yəqin ki, 8-8. 17-nin kvadratını, 8-in kvadratını çıxıb hündürlüyü tapmaq mümkündür. 8, 15, 17 bu şəkildə də səhvləməmsəm. Deməli, biz BH-ın kvadratını tapmaq üçün 17-nin kvadratından 8-in kvadratını çıxmalıyıq. Alınır 225, deməli, bura 15-dir. Biz də bilirik ki, sahə 2-də 1, A, H, A düsturu. Tərəf, buraq hündürlük, bölək 2. 2-də 1, buraq 16, buraq 15. Bu da deməli bizə 120. Bu tərəf 17-dirsə, bu tərəf də 17-dir. Gəlin bu dəfə Heron düsturundan gedək. S bərabərdir. Kökətdə P, P minus A, P minus B və P minus C. P burada yarım perimetrdir. Yəni perimetr tapılacaq və yarısı qəbul. Bunda kök etdim. 17, 17, 34.
O da deməli neçə verəcək bizə 50? Yarısı 25. 25-dən bir-bir tərəfləri çıxaq. 25-dən 7-sini çıxsam 8, yenə 8. 25-dən 6-sını çıxsam 9. Kök almağa çalışaq. 5 çıxar. Bu ikisindən 8 çıxar. Buradan da 3 çıxar. O da verər. Yenə də 120. Rombun bir diaqonalı o birindən 4 dəfə böyükdür. Rombun sahəsi 50 kvadrat santimetr olarsa, onun böyük diaqonalını tapın. Nəzərə alsaq ki, söhbət Rombun diaqonallarından gedir və sahə düsturuna gedirik. Onda bizim üçün yenə maraqlıdır. 2D1, D1, D2. Birinə x desək, şərtə görə digərinə 4x deməliyik və sahə 50-yə bərabər olmalıdır. Onda 4x kvadrat bərabərdir. Daha doğrusu 2x kvadrat olacaq, eləmi? 2D1-imiz də var. 2x kvadrat bərabərdir 50-yə. X-in kvadratı bərabərdir 25-ə, x bərabərdir 5-ə. Bizdən böyük tələb olunur, böyük 4x-dir. Onda 4 vuraq payımız 20. Paraleloqram verilib bizə və paraleloqramın bir tərəfi verilir. Y nöqtəsi özüm yazdım bura, burada hərf yox idi. Y nöqtəsindən B-yə və ya da B-dən Y-yə müəyyən bir parça çəkilib. Hansı ki, bu parça AB tərəfinin perpendikulyardır. Ancaq nəzərə alsaq ki, AB ilə SE-də paraleldir. İki paralel düz xəttdən birinə perpendikulyar olan düz xətt digərinə də perpendikulyardır. Onda mən belə çıxır ki, bizim bu çəkdiyimiz hündürlükdür. Və biz də bildik ki, paraleloqramın sahəsi bayaq şıpçaqda gördüyünüz sahə düsturudur. Sadəcə orada 2-də 1 var idi. Burada 2-də 1 yoxdur. AHA tərəf və həmin tərəfə çəkilmiş hündürlük hasil edir. 10 vuraq 6, 60. Paraleloqramın tərəfləri 8 və 10-dur. Böyük hündürlüyü 6-dır. Biz artıq danışmışıq bu barədə ki, paraleloqramda tərəflər və həmin tərəflərə çəkilən uyğun hündürlüklər tərs mütənasibdirlər. Yəni, siz tərəfi neçə dəfə artırsanız, həmin tərəfə çəkilən hündürlük həmin dəfə azalacaq. Burada böyük hündürlük deyəndə, onda belə çıxır kiçik tərəfə çəkilən böyük hündürlükdür. Bu 6-dır. Bizdən yəqin ki, kiçik hündürlüyü soruşurlar. Bu tələb olur. Bu 8 isə, bu da 8-dir. Mən 8-i 6-ya vursam, bayaq yazdığımız AHA düsturuna görə bu sahədir. Ancaq eyni qaydada onu da X-ə vursam, bu da yenə BHB formasına yazılmağa görə bu da sahədir. Onlar bir-birinə bərabər olduğu kimi, bunlar da bir-birinə bərabərdir. Məşhur vurğu tapmaq üçün hasili məlum vurğa bölmək lazımdır. Şəkilə əsasən paraleloqramın sahəsini tapın. Şəkil qarşınızda var, ona görə yenidən də çəkmədim. Biz bildik ki, paraleloqramın sahəsi dedik ki, S bərabərdir tərəf və həmin tərəfə çəkilmiş hündürlük hasilidir. Tərəf x plus 4-dür. Hündürlük x minus 1-dir. Sadəcə bizə vurub açmaq qalır. Deməli, plus 3x minus 4. Düz bucağının bir tərəfi verilib, sahəsi verilib, digər tərəfini tapmaq gərəkdir. Deyək ki, bura T-dir. Biz bilirik ki, x minus 3-ü T-yə vursaq, yəni eninin uzunluğu vursaq, sahəsini almaq mümkündür. Onda buradan T-ni tapmaq məqsədi ilə biz x kvadrat minus 5x plus 6-nı x minus 3-ə bölməliyik. Yuxarı köklərini tapaq, toplayanda 5, vuranda 6, 2 ilə 3. Onda vuruqları ayrma düsturuna görə x minus x 1, A vuraqdır. A da 1 olduğu üçün gördüyünüz kimi yazmadım. X minus 1-ci kök. X minus 2-ci kök. Aşağıdakı ilə görürsünüz ixtisar getdi, bizə qaldı x minus 2. Deməli, uzunluq x minus 2 qədərmiş. Bir də çox hədlinin çox hədliyə bölünmə qaydasından da istifadə edib bölə bilərdiniz. Özüm qəsdən xatırladım sizə ki, yadınızdan çıxmasın. Biz fikirləşirik ki, burada hal-hazırda x-i nəyə vurmalıyam ki, x-in kvadratı alınsın. Fikirləşin x-ə. X-i x-ə vurdum, doğrudan da x-in kvadratı. Minus 3 x-ə vurdum. 3-ə vurdum, minus 3x. Alt alta çıxıram. X kvadratlar getdi. Mənfi 5x minus minus olanda plus oldu. Onda qaldı mənfi 2x. Plus 6. İndi fikirləşirəm, x-i nəyə vurum ki, mənfi 2x edəsin. Mənfi 2-yə, mənfi 2x, mənfi mənfi olan müsbət 6. Çıxdım 0. Doğrudan da cavab qaldı. X minus 2. Oturacaq verilib. S-dən parçaya qədər məsafə verilib. Uzantıdır. Bizdən sahə tələb olunur. Gəlin belə bir parça çəkik yəndə bunun üzərindən və mən bunu paralel şəkildə köçürüm bura.
Fikir verirsinizsə, əgər bu parça, yəni bu üç bucağın hündürlüyüdür. Niyə belə gəldi? Çünki paralel düz xəttlər arasındakı məsafələr istənilən halda bərabərdir. Məsafə də bilirsiniz perpendikulyar nəzərdə tutulur. Ona görə buradan bura qədər 8 isə, buradan bura qədər də 8-dir. Və biz artıq danışdıq ki, S, A, B, S yazım. Üç bucağın sahəsi, onun tərəfi və həmin tərəfə çəkilmiş hündürlüyünün BH qoyaq hasilinin yarısına bərabərdir. 2'de 1 burax 8, burax 14. 56. Tərəflər 25, 25, 30. Üç bucağın sahəsini tapın. Bayaq da belə birini həll elədik. İstəsəz buradan bir hündürlük çəkərsiz. 15, 15 deyə parçalayarsınız. 25'in kvadratı, 15'in kvadratı bura gəlir 20. 15, 20'ye vuranda ümumi sahə 300'dür. Hətta gördüyünüz kimi şifahi edilmiş. Ancaq gəlin yenə Heron'a gidək. Mən istəyirəm ki, Heron'a tam vərdiş eləyəsiniz. Çünki qarşımıza az çıxmayacaq. S bərabərdir. Kök altında P, P minus A, P minus B və P minus C bərabərdir. 50, 30, 80, yarısı 40. Yarım perimetr çünki. Bir-bir tərəfləri çıxalım. Bu ikisinin 420-si çıxar. Buradan da 15 çıxar. Vurarıq. Doğrudan da 300 eləyir. Bərabər tərəfli üç bucağın perimetri. Bərabər tərəfli üç bucaq bilirik ki, o üç bucağa deyərlər ki, bütün tərəfləri bərabərdir. Perimetr dediyinə görə, deyir onda 3A, çünki bir tərəfi açıq alanlardadır. Bərabərdir 30A. Belə çıxır ki, A bərabərdir 10. Sahəsini tapın. S bərabərdir. Bərabər tərəfli üç bucağın sahə düsturu, daha doğrusu sahə düsturlarından biri, A kvadrat kökdə 3 bölək 4-dür. Tərəf 10-dursa kvadratı 100 kökdə 3 bölək 4. 25 kökdə 3 bölək 4. Əslində düsturu bilməsəniz də eləyə bilərdiniz. Buradan hündürlük çəkərdiniz. Bura 10 isə 5 olardı. 10-dur 5-dir hündürlüyü tapardınız. Və tərəfi hündürlüyə vurub yarıya bölərdiniz. Bir qədər buna nisbətən uzun gedərdi, amma yenə pis vəziyyətdə qalmazdı. Bizə verilən kvadratı gördüyünüz kimi ştrihlənmiş hissənin sahəsini tapmaq tələb olunur. İlk növbədə deyək ki, kvadratımızın bir tərəfi 16-dır. Onda S kvadrat bərabərdir 16-nın kvadratı 256-dır. Sonra bu düzbucaqlı üç bucaqlara fikir verirəm. 8, 8-dirsə, onda bunun sahəsini tapmaq üçün S, D, B yazıram. Düzbucaqlı üç bucaq yəni. Düzbucaqlı üç bucağın sahəsini tapmaq üçün 2-də 1 A, B düsturuna istifadə edirəm. Hal-hazırda 2-də 1 A kvadratı da deyə bilərsiniz, çünki bərabər yanlıdır. 2-də 1 bura 64. Bərabər deməli bizdə 32. Bunun birinin sahəsi 32-dirsə, onda bunun hər birinin sahəsi 32-dir. Bu da demək ki, 4 dəfə 32. Onda deməli 4S düz bucaqlı üç bucaq bizdə 4 bura 32, 128-dir. Ümumi sahəmiz 256-dir. Bu ağ yerlər, qıraqdakı üç bucaqlar 128-dir. Onda ştrihlənmiş hissəni tapmaq üçün 256-dan 128-ini çıxmalıyam. Onda deyirəm S ştrih bərabərdir. 256 çıxaq. 128. Cavab yenə 128. Ancaq belə bir qaydanı yadda saxlaya bilərsiniz ki, ixtiyari qabarıq dörd bucaqlıdır. Yəni kvadrat olmur, nə olur olsun, əsas odur ki, ixtiyari qabarıq dörd bucaqlı olsun. Tərəflərinin ortalarını ardıcıl şəkildə birləşdirməklə alınan fiqurun sahəsi ümumi dörd bucağının sahəsinin yarısına bərabərdir. Yeri gəlmişkən, tərəflərin ortalarını ardıcıl şəkildə bu şəkildə cüt-cüt birləşdirsəniz, həmişə paraleloqram alınacaq. Bərabər yanına trapetsiyadır. Oturacaq çift bucaqlar 45 dərəcədir. Üst oturacaq 6-dır, hündürlük 5-dir. Verilənlər müqabilində sahə tələb olunur. Əgər bu 45 dərəcədirsə, razılaşın ki, bu da 45 dərəcədir. Çünki düz bucaqlı üç bucağın bir iti bucağı 45 olanda artıq o bərabər yanlıya çevrilir. 45-45, yəni də 5-5. Bir hündürlükdə buradan çəksəm əgər, bu 5-dirsə, onda bu da 5-dir. Çünki maillər bərabərdirsə, onda onların proyeksiyaları da bərabərdir. Çünki paralel xətlərinin çəkildiklərinə görə. Deməli, bizdən tələb olunan hal-hazırda böyük oturacağı tapmağımızdır. Bu 6-dırsa, bu da 6-dır. Onda bizim alt oturacağımız
16'dır. Üst oturacağımız 6'dır. Hündürlüyümüz de 5'dir. Biz de bildik ki, S, A ve S, D trapeziyasının sayısını tapmak için oturacakları toplayıp yarıya bölmek ve hündürlüğe vurmak gerekir. Bunda 22, 11, 50, 5. Bərabər yanlı trapeziyanın oturacakları 6 ve 8'dir. Diagonallar karşılıklı perpendikular olarsa sahəsini tapmaq tələb olunur. Yada saxlayaq ki, bərabər yanlı trapeziyanın əgər diagonalları karşılıklı perpendikulardırsa, onda bu trapeziyanın hündürlüyü, qəsdən bilərək də buradan çəkim ki, ispat eləyəndə çünki buradan daha rahatdır. Onda bunun hündürlüyü elə orta xəttinə bərabərdir. Orta xəttə bilirsiniz ki, oturacaqlar cəminin yarısıdır. Mən onda hal-hazırda H dediyimiz bu hündürlük bərabərdir 6 plus 8 bölək 2, yəni 7-dir. Və trapeziyanın da sahəsi S, A, B, S, D hal-hazırda bərabərdir. Oturacaqlar cəminin yarısı vuraq hündürlük. O da 49. Yəni, buradan belə bir nəticəyə gələ bilərsiniz ki, onda ümumi sahəni tapmaq istəyirsinizsə, bir dəfəlik S, A, B, S, D bərabərdir H kvadratına. Və yaxud da ki, M kvadratına, orta xəttin kvadratına, ya hündürlüyün kvadratına fərq etməz. Perimetr verilib, orta xətt verilib, bizdən bu parçanı tapmaq tələb olunur. Perimetr dediyimizin açıqlamasını eləsək, deyərik ki, onda AB plus BC plus CD plus AD bərabər də 60-a. BC plus AD yarısı bizə MM parçasını verir. Yəni 16 dediyimiz bu parça BC ilə AD cəminin yarısıdır. Amma bizə isə cəmin özü lazımdır. Deməli bu 16-dırsa, onda bu ikisinin yerinə 32 yaza bilərəm. Mənə qaldı AB plus CD. Nəzər alsam ki, AB ilə CD bərabər yanlı olduğu üçün bərabərdirlər bir-birinə. Onda mən CD-nin əvəzinə də AB yazsam, bir dəfəlik 2AB yaza bilərəm. Burada CD-nin əvəzinə 2AB yazdım. Daha doğrusu 1AB yazdım, oldu 2AB. Bərabər də 60-ım. 2AB bərabərdir onda. 60-dan çıxsa 32-sinə 28. AB bərabərdir onda. Bizdə 14. Ancaq o da yarıya bölündüyü üçün bizdə AM parçası bu 14-ün yarısı qədərdir. 7. Çərpələng formasında olan fiqurun sahəsi 80-dir. Diagonalı 10-dur. Digər diagonalı tapmaq gərəkdir bizdə. Çərpələng bilirsiniz ki, vurulanda diagonalları qarşılıq perpendikular şəkildə vurulur. Diagonalları qarşılıq perpendikulardırsa əgər, onda istənilən qabarıq dördbucaqlıda bu şərt ödənirsə ki, diagonallar qarşılıq perpendikulardır, deyirik sahə 2-də 1-də 1-də 2, yəni diagonallar hasilinin yarısına bərabərdir. Onda S, A, B, S, D dediyimiz bərabərdir. 2-də 1 vuraq 10, vuraq AD, bərabərdir 80-ə. 80-i 10-a bölərik, 2-yə də vurarıq. Deməli, AD bərabər imiş 16-ya. Rombun sahəsi verilib, diagonallardan biri verilib, digər diagonal tapmaq lazımdır. Dedik ki, diagonallar qarşılıq perpendikulardırsa, onda diagonallar hasilinin yarısına bərabərdir. Və 2-də 1 vuraq D1, vuraq D2, bilmirəm onun qiyməti nədir, T qoydum adını, bərabərdir x kvadratı, üstə gələk 5x. Onda buradan T-ni tapmaq məqsədi ilə 2-ni birinci ixtisar edək. T bərabərdir x kvadrat plus 5x-i bölməliyəm x-ə. X kvadrat x-ə bölsəm x, 5x-i x-ə bölsəm 5. Deməli, bizim ikinci diagonalımız x plus 5-dir.